Bu gün müsəlmanlar arasında həm təəccüblü, həm ağrılı və hətta ağladan bir gerçəklik var. Müsəlmanların əksəriyyəti yazıb oxuya bilirlər. Bu videonu izləyənlərin əksəriyyəti yazıb oxuya bilir. Çoxu məktəb bitirmiş və ixtisasları yiyələnmiş insanlardır. Ola bilər ki, ibtidai və ya orta təhsil də alıblar. Hətta bir çoxu universitet, magistratura bitiriblər. Və hətta doktorantura məzunları da var. Bir çoxu işləyir və pul qazanır. Ancaq çox təəssüf ki, bəzən bu müsəlmanlar hələ də Allah və Quranla olan əlaqəni başa düşmürlər və heç bir şey bilmədikləri halda yanlış şəkildə sorğulayırlar. Bu sanki yeni bir cahiliyyə növüdür. Bu cür insanlar Quranda yazılanların həll yolu olmadığını inandırmağa çalışırlar. Ancaq Quranı yanlış şərh etməyin təhlükəli olduğunu bilmirlər. Əgər nə vaxtsa qəlbinizdə nəyisə başa düşmədiyinizi hiss etmisinizsə, gedin və suallarınızı cavab verə biləcək birindən bunu araşdırın. Və beləcə Allahın aşkara çıxardığı Quranı düzgün şəkildə anlamağa başlayacaqsınız. Bəziləri belə deyir. İslamın qadınları əzdiyini bilirdin. Əgər qızı və oğlu olan bir adam vəfat edərsə, oğlu qızından iki qat daha çox miras alır. Belə şey olar, qadınları əzirlər. Bu insanlar bilmirlər ki, əgər İslami hökmlər barədə bu cür danışılarsa, o zaman küfrə düşmə ehtimalı çoxdur. Bu insanlar yenidən şəhadət gətirib tövbə etməlidirlər. Əgər sən bu məsələni daha aydın öyrənmək üçün soruşsan, bu başqa məsələ. Amma sən bu danışığınla əksini iddia edirsənsə, bu çox ciddi bir məsələdir. Soruşmaq, bax, mən bunun niyə belə olduğunu başa düşmürəm demək çox yaxşı bir şeydir. Deyə bilərsən ki, mən müsəlmanam, amma qadınların kişilərdən daha az miras almasının səbəbini başa düşmürəm. Əlbəttə sənin bunun izahını bilməyə haqqın var. Amma əksinə, sən gəlib, bu çox pis bir şeydir, mən bununla razı deyiləm. Bu qəbul edilməzdir desən, bu o deməkdir ki, sən artıq özünü Quranın düşməni olaraq qələmə verirsən. Allahın Quranda bildirdiyi hökmə qarşı çıxırsan. Və sən hətta bilmirsən ki, bu Quran eyni zamanda səni cənnətə aparacaq Qurandır. Quranı anlayırsanmı? Rəsulullah sallallahu aleyhi və səlləm bir hədisində belə deyir. Quran məşhər günü onun lehinə və əleyhinə olanlar üçün şahidlik edəcək. Niyə və nəyə əsasən şahidlik edəcək? Yalnız onu oxuyub oxumadığımıza görə yox. Həmçinin onu tətbiq etmək və onunla əlaqə qurmaq üçün nə qədər səy göstərdiyimizə, onunla nə cür bir əlaqə qurduğumuza görə. Ayələri bilirdin, onları qəbul etdinmi? Allahın mərhəmətini bilirdin, tövbə etdinmi? Onun mərhəmətini qazanmağa çalışdınmı? Allahın qəzəbini bilirdin, ondan uzaq durmağa çalışdınmı? Özünü Allahın qəzəbindən qorumaq üçün əlindən gələni etdinmi? Və s. Bunun hamısı Qurandan bir hissədir. Buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisində belə deyir. Allah Quran vasitəsilə bəzi insanları uzaldır və bəzilərini isə alçaldır. Tamamilə aydındır ki, Rasulullahın sallallahu aleyhi və səlləm hədisinin mənası Quranla olan əlaqəmizlə bağlıdır. Allah bizi bağışlasın və bizi Quranın xeyirlərinə şahidlik etdiyi insanlardan etsin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyinə kanalına daxil ola bilərsiniz.